Ukraynanın Odessa şəhərində İstanbulda öldürülən qanun oğru Rövşən Lənkiranskinin klanına daxil olan idmançı həbs edildi. Əməliyyatı Ukrayna Təhlükəsizlik Xidmətinin əməkdaşları keçirib. Kriminalist saytı Ukraynanın kütləvi informasiya vasitələrini istinadən xəbər verir ki, tutulanlardan biri əslən Dağıstandan olan MMA versiyası üzrə qaydasız döyüşçü, digəri isə 31 yaşlı boksçudur. Onlar Rövşən Lənkiranskinin nəzarətində olan şəxslərdir. Əməliyyat keçirilən zaman idmançılar müqavimət göstərib. Onların evindən 3 tapanca, sursat, Of tüfəngi, mobil telefonlar və 2 lüks xarici maşın aşkarlanıb.